Bismillahirrahmanirrahim. Bu gecemiz mübarek olsun. Şerafetlerle dolu kahramanlığın mevlududur bu gece. Vicdanın mevlududur bu gece. Yaxşı kulağa sırdan rozaya da, muayzaya da. Şeyde de kulak asarsan, da ehsen diyersen demezsen, ehsen diyendin mene demirsen ki, serraf deyir, Allah onun ruhunu şad eylesin. Ehl-i Beyt şairiydi, bizim ustadlarımız, bizden kabakçılar, deyir ki, serraf elezzen neyleme, serraf-ı suhansen. Deyir, sərraf, sərraf sözünün mənası qədir biləndir. Deyirlər, söz sərrafı, sözün qiymətini bilən, zərin qızılın sərrafı, bunun da adı sərrafdır təxəllüsü, adı Hacırızadır. Deyir, sərraf, elə zən neyləmə, sərrafı suxansən. Ya seyrəfə tək bazarara nəqdi mühənsən. Seyrəfə də bir pul olub, o vaxtın antik pul olub. Ya seyrəfə tək bazarara nəqdi mühənsən. Söz sahibi bir özgədir, vallahi nə sənsən. Salmış o sənin yadı və ləbbək, əli ləbbək. Sözün sahibi olardı, biz deyənik. Bu gecə və qurban olum sənin. İki dənə təzə şeir oxuyuram sənin üçün. Biri İmam Hüseyn əleyhissalamdan oxuyuram, birini də Cənab-ı Əmir Əl-Möminindən. Hüseynisiz, Hüseynisiz hər nə ki var, onda qədri qiymət yox. Hüseynsiz hər nə ki var, onda qədri qiymət yox. Hüseynsiz vücudda göz olar, bəsirət yox. Hüseynsiz ürəkdə, Hüseynsiz ürəkdə kin olar, məhəbbət yox. Hüseynə yanmıyırsa can, onda qeyrət yox. Hüseynin eşqidir iman ərşinin günəşi. Hüseynin eşqidir iman ərşinin günəşi. Parlayar, paylayar iman Hüseyn, Hüseyn deyənə. Ahsan! Tib, təbabət yani tib, hər xəstəlik üçün etdi çarələr icad. Hələ bir nüsxə yox olaydı kamilən imdad. Hələ bir dənə resept, bir dənə nüsxə tib, elə bir nüsxə icad eləməyib ki, o nüsxənin, o dərman insanı kamilən sağaltsın. Tib hər xəstəlik üçün etdi çarələr icad. Hələ bir nüsxə yox olaydı kamilən imdad. Xəstə dünyanın olmayır qəlbəvi abad. Hüseynin aşiqində xəstəlik nədir heyhat? O qəlbəki təbibidir Hüseyn, deyər fitrət, sinə vurmağıdır dərman, Hüseyn, Hüseyn deyənə. Qəlb, can, fitrətən Hüseynə bağlıdır sadiq. Fitrətən, dünyaya gəlməmişdən, ana bətninə düşməmişdən qəlbin canın Hüseynə bağlıdır. Sonra yolundan çıxıb azırsan o ayrı şeydir. Qəlb, can, fitrətən Hüseynə bağlıdır sadiq. Hüseynin aşiqinə yoxdur tay olan aşiq. Qəlbi mömindədir xuda,
hadisi et tədqiq, gör kimə qurban olmağa bu can olar layiq. Qəlbivi ver Hüseynə, dağla zalımın ürəyin. Qəlbivi ver Hüseynə, dağla zalımın ürəyin. Baxır həsud ilə şeytan, Hüseyn, Hüseyn deyənə. Mələklər Adəmə səcdə edəndə, mələklər Adəmə səcdə edəndə Adəmdən göz yaşı zahir oldu. Cilvəyi mühərrəmdən görüb alışdı qəlbi canı atəşi qəmdən. Ahu fəryad qopdu iqtidai aləmdən. Hələ sən mən olmamışdan qabaq. Ahu fəryad qopdu iqtidai aləmdən. Adəmi bir əcib hal ilən görüb mələkut səcdə etdi gözü giryan Hüseyn Hüseyn deyənə. Hədis vardı. Dil açıb bunu bir dənə istəyir isəydim. Hədis vardı. Dil açıb deyir ki, gəl Haqqa. Haqq hər nə demişdi, eyləyib əməl Haqqa. Allah nə demişdi, Nuh eləmişdi, gəmi qayır-qayırmışdı. Ora kimləri yığ, nələri yığ, yığmışdı. Haqq hər nə demişdi, eyləyib əməl Haqqa. Nuh tufana düşdü, çaşdı, açdı əl Haqqa. Sandı gəlmiş alacağının verə əcəl Haqqa. Dedi Allah Hüseynə ağla, Kərbəladır bu yer. Ram ola bəlkə bu tufan, Hüseyn Hüseyn deyənə. Xoş gəlmişsiniz. Nəsirlüdür ağacan, nəsirlüdür ağacan, hər mühərrəm aşura dəyişir şiənin gözündə büsbütün dünya. Nəsirlüdür ağacan, hər mühərrəm aşura dəyişir şiənin gözündə büsbütün dünya. Olur hər yerdə sanki qanlı Kərbəla peyda. Görünür karivanı Zeynəbün gedir üsəra. Mələklərin gözü yaşlı, dilində ahu fəğan, ağlayır yer asiman, Hüseyn Hüseyn deyənə. Şiənin fəxri tacıdır başındakı qarası. Fəxri tacıdır, şiənin fəxri tacıdır başındakı qarası. Başımda cuş edər o gün şəhadətin havası. Qədəm qoyub behiştə çün bugün gözəl ağası. Cənnət əhli giyər qara ki Fatimə balası. Gəlir behiştə durun pişi vazə nuhaynə. Ağlaya cənnəti rizvan Hüseyn Hüseyn deyənə. Odam ki cənnət əhli hali əkbəri soruşar, görən Hüseyn nə cür nə macərasını danışar. Nə cür desə yenə cənnət od tutar alışar. Xəzan düşər behiştə qəm küləkləri dolaşar. Hüseyn dözərdi o dərdə, müsibətə o dözüb. Yoxdur yer göydə yanmayan Hüseyn Hüseyn deyənə. Hüseyn qalib oldu Haqq inqilabında. Adı əvvəldi ərşin əvvəlin kitabında, əvvəlin kitabında. Adı əvvəldi ərşin əvvəlin kitabında. Əlin uzat, küfrə beyət et cavabında. Deyib heyhat minnə zillə hə
hak hesabında bugün de çekmeyibdi el Hüseyin'den zalim. Bugün de çekmeyibdi el Hüseyin'den zalim. Bunun için harp edip eylan Hüseyin Hüseyin diyene. Bunun için sana muharebe eylan edibler Hüseyin Hüseyin deyirsen. Bunun için seni sevmirler. Dillenip eşkın, dillenip eşkını Asım'a verip şeref şehrin. Reşadetin kimi kalmır bir taraf şehrin. Mam senden şehir diyesen o şehir bir taraf kala. Reşadetin kimi kalmır bir taraf şehrin. Zülmün her vaxtı sinesin alar hedef şehrin. Zülmün her vaxtı sinesin alar hedef şehrin. Tutup tutup hazır elinde taziyanesin dünya. Tutup hazır elinde taziyanesin dünya. Hemişe hey tuta divan Hüseyin Hüseyin diyene. Bir tane salavat zikirlere Cenab-ı Emir el-Mümin'den şiir okuyayım sana. Allahümme salli ala Muhammed Ali Muhammed. Ya Zehra. Ya Zehra. Bəli, seskilerden üreğin yanıqlıdır senin. Sesk, bilirəm onu istəyiblər. Seskilerden üreğin yanıqlıdır. O kadar çaşmışıq. Özümüze dost seçmişik, səhv seçmişik. Özümüze yol gösteren seçmişik, sonra bilmişik, səhv seçmişik. O kadar seçmişik hayatta, ama bu şey siyasi şehir deyir. Heç bir seçkilere filanlara ait deyir. Sən hoşyarsan. Ay seçkiler elinden başı belalı kardeş. Ay seçkiler elinden başı belalı kardeş. Her seçki sonrasında peşman cefalı kardeş. Hoş gün güzaranı için kalbi dualı kardeş. Hoş gün güzaranı için kalbi dualı kardeş. Her defa seçtiğinden kalbi yaralı kardeş. Her defa seçtiğinden kalbi yaralı kardeş. Dünya seni yamanca aldattı ay belalı. Bir defa da bizimle ey kaş hesablaşaydın. Kamdan uzaklaşaydın. Biz seçkiden kenarıq. Çoxdan seçmişik biz. Yani Ali Şuarıq. Tüm biz Ali Şuarıq. Seçmək, seçmək səni həmişə aldatdı sərvətilə. Boş vədilərlə çirkin qəddar zərafətilə. Aldanmısan əzizim gizlin xəyanətilə. Məhv olma zillətilə, çirkin cəhalətilə. Məhv olma zillətilə. Çirkin cehalet eyle, bir defa gayret eyle, bir defa gayret eyle, boylan muhabbet eyle, boylan muhabbet eyle, bir bak Ali Füğüne, bir bak Ali Füğüne, üz tut Ali Güneşine, zulmetten imtina et, zulmetten imtina et, nurlan o nura karg ol, heybetle bir seda et, de ahli iftiharıq, zulmet bize haramdır, tüm biz Ali Şuarıq. Aldanmışlara deyirəm, ha sən, sən şanlı bir əsərsən ruhanı keçmişindən. Sən şanlı bir əsərsən ruhanı keçmişindən. Zəncirə bağlanıbsan yadlarla sazişindən. Məhbus olunmu
dur azad aziz xahişindən. Gəl qeyrətə, gəmir, qır zəncirləri düşündən. Ayrılmışsan özündən, 14 seçilmişindən. Allah seçən olardı, fitrət sevən olardı. 14 günəşlə parlar azadlıq asimani. 14 günəşlə parlar azadlıq asimani. Onlar deyir fəqət biz qudrətdə şəhri yarıq. Gəl bizlə qaldır əlvi de, biz əli şuarıq. Vicdan, vicdan deyirsən. Deyirsən, vicdan əlini seçdi. Vicdan əlini seçdi ali ədalətində. İman əlini seçdi nurlu həqiqətində. Quran əlini seçdi kamil ibadətində. İrfan əlini seçdi parlaq ləyaqətində. İnsan əlini seçmiş əslində fitrətində. İnsan əlini seçmiş əslində fitrətində. Allah məhəbbəti ilə ehsan edib ki, insan bilsin nədir həqiqət, bilsin nədir məhəbbət. Bizlər də xatiri üçün bəlkə cəhanda varıq. Bizlər də xatiri üçün bəlkə cəhanda varıq. Elhamdülillah eydil. De, biz əliş varıq. Varını bilirsən, xəbərlərini bilirsən, Meyrac-ı Ülvişanın. Əxbarını bilirsən, Meyrac-ı Ülvişanın. 1400 il eşitdin məşhur olan bəyanın. Allah qonaqlığında Peyğəmbəri zamanın həmsürrəsi Əlidir. Allah qonaqlığında Peyğəmbəri zamanın həmsüfrəsi Əlidir. Allah bilir nihanın, yerdən gözəl bilirdi yollarını asimanın. Yerdən gözəl bilirdi yollarını asimanın. Sən indi qoy bu zati, bu aləmini zati. İnsafdır ki, seçirsən alçaq, zəlil həyatı. Bəlkə danışsın insaf, desin nədən bezarıq. İnsaf deyir ki, fəryad et de, Əli şuarıq. Bu saxta seçkilərdən, bu saxta seçkilərdən dərdlərə məlhəm olmur. Bu saxta seçkilərdən dərdlərə məlhəm olmur. Beynəlmiləlçilərdən qəlblər ki xürrəm olmur. Bu sülh məramlılardan məzlumə həmdəm olmur. Zalım ki adam olmur. Məzlum ki biğəm olmur. Zalım ki adam olmur. Məzlum ki biğəm olmur. Rədd olmuyur bu dəccal, ölmür cəhənnəm olmur. Aləm yaman qarışdı, tüğyanı zülm alışdı. Dünya Əli adından axır ki bir danışdı. Bizlə hesablaşırlar, çünki dürüst qərarıq. Dünyada biz də varıq, çünki biz Əli şuarıq. Ay seçkilərlə məğlub olmuş başı bəlalı. Ay seçkilərlə məğlub olmuş başı bəlalı. Boylan Əli günəşlə, ol gün kimi ziyalı. Fəth eyləsün, fəsələvat. Maşallah. Ay seçkilərlə məğlub olmuş başı bəlalı. Boylan Əli günəşlə, ol gün kimi ziyalı. Fəth eyləsin, fəth eyləsin səni, qoy nurlu Əli kəmalı. Hər alilikdə parlar nurlu Əli cəlalı. Qal
olmuş yüreklerinde alimlerin suali. Bir tane Alman alimi deyip, kaş dünya, bu koca dünya bir de Ali'den doğuydu. Bütün suallarımızı vereydi ona. Onların yüreklerinde sual çoktu. Ben de bir tane. Kalmış yüreklerinde alimlerin suali. 11 imamı hakkın, ey evvelin imamı. Asım'da bir sual var, Asım'da bir sual var. Dünyamızın nizamı ne çok gecikti Mevla, mahbusi intizarız. Çoktur sana ümidimiz, tüm biz Ali şuarız. Ben mürekkez edersen oturum. Yaxşıdır belə, bu kadar başlı bugün. Eşk ve mühabbet ve kurban olum senin. Sevinçli gözler ve kurban olum senin. Mübarek olsun bu gecen, sabahki gecen. Sabahda Cenab-ı Babil Havaizin mevlududur. Bilmirəm sabah meydanda saat neçədə olur? Səhər inşallah orada iştirak edərəm. Akşam başqa yerdəyəm inşallah. Allah hamımızı mehriban eləsin. Allah bu heyətə, bu heyətə məxsusən deməmişdim, bunu əvvəldə çaşmış. İndi deyirəm, xanım Fatimə-i Zəhra Səlamullah Əleyhanın adına təsis olunmuş bu heyətə. Çox sağ ol deyirəm, minnətdarlıq edirəm onlara. Sağ olsunlar ki, belə şərafətli, şəfaətli addım atıblar bu kənddən Nardarana. Yaraşır bu hərəkətimiz. Sağ olun, Allah dünya və ahirətimizi abad eləsin. Bir-birimizin və məni də qatına özümüzə, salamətliyimizə salavat zikr edin. Çox sağ olun.